Sən mənə həkimə aparsan, yoxsa getmişsən dovşan almağa? Dovşan almağa. Hardan aldın dovşanı? Yoldan gördüm, keçdim. Bax, balaca bir dovşan idi da. 3 manat, 5 manat verdi. İkisinə? Hə. Biri boz, biri qızdı, biri erkəkdi. Barmağı dişdiyə? Dişdən baladı. Qorxmursan? Səhərləri duracam, gedəcəm. Gətirəcəm sənə böyüklə. Yaxşı, mənim halım var, ona baxın. Mən baxalım. Eşe yer, quru çörək yer, biraz da şey yer, nədir ona alır ki? Biraz köç yer, köç, biraz da yapaq yer. Az da quru çörək, yaş çörək yemir. Onun üçün də suxar eləyək. Hə. Yaxşı, mən kökü sənə yedizdirim, yoxsa dovşana yedizdirim? Dovşana, sən cizincə gedir, şey yerim. Sən yerdə mən kökücək, asacım ondan yiyəcək. Mən üstü sevmirəm. Deyib istəmirəm. Mən bunları hara göndərmişəm, bunlar gedib nə alıblar? Hər ərim bir sənə istəyirdi, köhnə möhnə şeylərdən istəyir. Dedim, qoymasam. Saatı o qədər var ki, saat istəyirdi. Orada 30 manata. Qoymadı? Yox, bu 5 manat verdi buna. 2 dənə 5 manat yox ha. Biri 2 manat idi, biri 3 manat idi. Orada 5 manat. Yəni, ata ikisə 3 manat idi, 5 manat verdi, getdi. 10 verdi. Sən ata edəmədin ki, evdən bir saatdir. Nə olub saat alırsan? Hə, dedim də. Qoymadın almağa? Yox. Aferin qızım. Bunu aldım da. Onda gedərim, mamaya krasovka alarıq. Mən alaram sənin üçün. Mən pişiyim. Gördün? O sənin pişiyin, o proqramı xərcək. Mən doğduram. O nə? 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 O nə